Özür istəyirəm. 561-85-01, 561-85-01, 492-23-46 və 492-29-53. 492-29-53. Qaldı ki, Herboflora jurnalını əldə eləmək istəyəndə çətinlik baş verərsə, 437-28-10 nömrəsinə zəng vursaz, həm abunə məsələlərini, həmçinin də evə çatdırılma məsələlərini çox rahatlıqla həll edə bilərsiniz. O ki, qaldı Herboflora şirkətinin qiymətinə, qiyməti də çox ucuzdur. Cəmisi 2 manatdır, illi isə 23 manat nə qədərsə, yəni illi də elə abunə ola bilərsiniz. Bizim isə mövzularımız biraz dəyişdi. SMS-lər də çoxdur. Ona görə də biraz SMS-lərdən də oxumaq istəyirəm. Bizim burada SMS-lərimizdə bağırsaqda maya göbələyi var. Nə məsləhət görərdiniz? Maya göbələyi ilə biraz bundan qabaq danışdığımız məsələlərdir. Bəzən çox antibiotik dərmanlar və s. dərmanlar qəbul edirlər. Yəni, müxtəlif dərmanlar qəbul edir, bağırsağın funksiyası pozulur və bu göbələklər əmələ gəlir. Bu göbələkləri isə aradan qaldırmaq üçün sadəcə olaraq birinci pəhriz, ikinci pəhriz, üçüncü yenə də pəhriz. Sonra isə dördüncü olaraq isə bizim bitki çaylarından istifadə eləmək lazımdır ki, bu bitki çaylarında biz dəfələrlə demişik, məsələn, gülünbaharın çayından istifadə eləmək olar, çoban yastığının çayından istifadə eləmək olar. İmalələr lazımdır burada. Birinci, adı suyla imalə, ikinci, yüngül, duzlu suyla imalə, üçüncü isə dəmləmələrlə imalələr eləmək lazımdır. Bunu da ən azı, məsələn, həftədə bir dəfə heç olmasa eləmək lazımdır, müəyyən bir sağalana qədər. Ulduz xam, buyuruz bu maya göbələyi ilə bağlı. Siz dediniz bitkiləri, mən də əlavə edeyim, andız köklərdə kömək eləyir. Andız köklərində qaynadır, 5 dəqiqə qaynatmaq lazımdır, soyudur, süzür, gündə 3 dəfə yarım stəkan daxilə qəbul edilir. Bir də palıd qabığından istifadə etmək olar. Palıd qabığı biraz qəbizlik verir, yəni bunu nəzərə alsın. Onu da elə andız kökləri kimi qaynadıb içmək olar yeməkdən əvvəl, həm də imal etmək olar. Təşəkkür edirəm. Füzuli müəllim, bir dənə də sizə sual verəcəm. Çünki qastrin çay var, bağırsaqlarda maya göbələyi olan zaman yaxşı kömür, qastrin çay. Bəli. İstifadə edə bilərlər. Bir də mədə üçün sizdə yığıntı da var. Ayrıca mədə üçün yığıntı da var. O yığıntı da çox gözəl tərkibə malikdir. Yəni, bu yığıntıdan da istifadə eləmək olar. Amma burada bir maraqlı bir sual var. Sizi söz sizdə olmuşkən onu verim. Anamın 42 yaşı var. Adi şeylərə belə-belə tez-tez əsəbləşir. Belə-belə yazıblar özdə. Və tez-tez təzqi dəyişir. Ən aşağısı 20 olur. Xayiş edirəm, məsləhət verəsiniz. Ən aşağısı yəqin 120 olur. Hə. Hə, ola bilər. Yəni, 20 o deməkdir ki, artıq yoxdur təzik. Deməli, bəli, bugünkü mövzumuza uyğun da əsəb xəstəliyi. Çox təəssüf ki, biz danışa bilmədik, suallar çox oldu. Bəli, əsəb xəstəliyində var, təzyiqin oynamağı var, təzyiqə təsir edə bilir. Həmçinin də burada klimakterik dövr var, 42 yaş. 40-50-55 yaşındakı olan qadınlarda da bəli bu problemlər baş verir. Ola bilər, düz 42 yaşında biraz tezdir, amma bunu da tezləşdirən səbəblər ola bilər. Məsələn, hamiləliyin qarşısını uzun müddət alan dərman minlərdən istifadə edən zaman bu hallar tezləşə də bilir. Yaxşı olardı ki, məsələn, əgər bu hallarla rastlaşıblarsa, Herboflora firmasında profemin çayı var. Yəni, həmin bu dövrlərdə çox gözəl təsir edir. Yəni, bu dövrün problemlərini aradan götürmək üçün yaxşı təsir edir və yaxşı olar ki, bunu sedativ çay ilə birlikdə istifadə edəsin və yaxud da həmin çayın içinə nanə mi, yaxud da nanə, yaxud valeriyan bitkisi, pişiyotu bitkisindən bunlardan birini əlavə eləsin həmin çayın içərisinə, bunlarla birlikdə qəbul eləsin və bu problemləri aradan götürsün. Bir də əsəb xəstəliyində, əsəb xəstəliyin mərhələləri var. Sonuncu mərhələlərində əsəb xəstəliyini, insan orqanizm, məsələn, tutaq ki, əli, qolu, harasa deyən zaman güclü qızartılar əmələ gəlir. Yəni, qızartılar, şişkinliklər əmələ gəlir. Yəni, bu səviyyəyə qədər gələn insanlar özlərini gətirib çatdırmasınlar. Yəni, o hallarda olanda əsəb xəstəliyini tuturan adamlar yaxşı olar ki, birinci növbədə yuxu rejimini qaydaya salsınlar. Çünki birinci əsəb xəstəliyinin müalicəsi yuxu rejiminin normallaşdırılmasından ibarətdir. Yuxu rejimini normallaşdırmaq üçün yenə də bizdə sedativ çaylar var, içə bilərlər. Məsələn, onlar ürək mənşəli, ürək ağrıları ilə bərabər yuxu pozunluqları varsa, damotu bitkisindən istifadə edə bilərlər, melissa bitkisindən istifadə edə bilərlər, melissa ballı nanə bitkisindən, adi nanə bitkisindən istifadə edə bilərlər, pişiyotu bitkisindən istifadə edə bilərlər, maya sarmaşığının qozaları var, bu bitkidən istifadə edə bilərlər və yaxud da sedativ çayın tərkibində bunların hamısı var, sakitləşdirici çaylarımız var, məsələn, onlardan da istifadə edə bilərlər.
birinci növbədə yuxu rejimi qaydaya sağlanır və bundan sonra toxumaların problemləri yavaş-yavaş həll olunur. Bir də belə xanımlarda bəzən qan çatmazlığı da baş verə bilir. Xüsusən burada təzyiq aşağıdır. O da əsəbilik gətirə bilir. Bəzən bilmirlər, yoxlamağa getmirlər. Qan azlığı və s. kimi problemlər olur xanımda görsən ki, getmir, yoxlanmağa getmir, düşünür ki, bunda görəsən əsəbliyi nədəndir və yaxud zob olur, görəsən zobdan da bağlı ola bilir. Yəni, çox saymaq olar ki, çox səbəblər saymaq olar. Amma 200-dən artıq xəstəliyin, əsəb 200-dən artıq xəstəliyin simptomlarıdır. Ona görə də onu dəqiqləşdirmək mütləq lazım. Yoxlanmaq lazımdır. Yoxlanandan sonra isə müalicə demək olar. Ulusxan, əlavəniz varsa? Yox, əlavəm, yəni bizim aptekdə də mənim tərkibim üzrə sedativ çayı var. Çox qəşəng kömək edir. Yəni, orada elə nəzərə alınıb, bütün klimakterik dövrdə nəzərə alınır, ürək, damar xəstəliklər nəzərə alınıb, qanda qatlaşma. Bunlar hamısı nəzərə alınmaqla ziyansız bitkilərdən yığım var. O yığımdan qəbul edə bilər. Bir də bayaq o kreatinə bağlı o sual vardı. O xanıma deyərdim ki, böyrək çayı nömrə 2 yaşıl aptekdə mənim yığımım tərkibim üzrə yığım hazırlanır. Ondan istifadə etsə, yəni o böyrəklə əlaqədar ümumiyyətlə böyrəyin iltihabı xəstəliklərində, glomerulonefritdə xüsusilə, pielonefritdə o çay çox gözəl təsir göstərir. Silikdə zülal artıq olduqda, qanda kreatin miqdarı artıq olduqda, yəni o çay da tərkib elə yığılıb ki, yəni böyrəyə əks təsiri yoxdur. Yəni onunla istifadə edə bilər. Bir 3 paket içsə ondan, bir 2 həftə, 3 həftə müddətində sonra təkrar gedib müayinə verə bilər kreatinə görə. Yaxşı nəticə olar. Bir də yaxşı olardı ki, vələmirin samanın, yəni onun qabıqlarını tapsa, dəmləyib içsə, bu da yaxşı təsir göstərir, yəni müalicəvi əhəmiyyəti var. Burada belə bir sual da var, çörək otu yağı, diz oynağı, ağrıların xəstəliyinə nə kimi xeyir var? Zirə yağı da deyirlər, elə o qara zirə yağıdır, əslində qalanda bizim el arasında ona qara çörək otu deyirlər. Bəli, çox xeyir var, faydası var. Sadəcə olaraq bunu eləyərkən isti, soyuq məsələlərində də fikir vermək lazımdır. Həmçinin də onu masaj eləyəndə, yaxşı yedirdəndə daha yaxşı təsir göstərir. Yəni, qara çörək otunun min bir dərdi. Oyna arasını bir balacanım mən bilirəm. Buyuruz. Deməli, qara zirə yağını yaxşı olar ki, adi söyüd ağacının qabıqları doğranılır. Məsələn, elə günün altında da olar. Qaracırı yağın içərisində atılır, 10-15 gün onun içərisində qalır. Sonra qaracırı yağın içərisində yaxşı olar ki, bir, məsələn, 100 millidirsə 1 qramda evkalipt yağı əlavə olunsun. Bu kombinə olunmuş formada oyna ağrılarına gözəl təsir edir. Əgər tapa bilsə, məsələn, dəlibənç bitkisi çox zəhərlidir, yaxşı olar ki, onu əlcəklə qırsınlar, doğrasınlar və bu dəlibənç bitkisində, bu yağın içində bir 10 gün saxlayanda, sonra süzüb oyna ağrılarında istifadə edəndə gözəl təsir edir. Tapa bilərlər deyəndə Bakının hər tərəfində var, biraz Badımcan kölünə oxşuyur, axşamlar ağ gül açır, özdəki qozalar şəklində pıtraqları olur. Bizim aptekdə satılır, dəlibənç var. Bizim evin yanında o qədər çıxıb ki, nə qədər istəyirsiniz? Çox vaxt zibilliklərdir. Elə o zibillik məsələsidir. Yəni, zibillik deyil, sadəcə olaraq orada bir balaca şeylər qalıb, otlar, zatlar, çürüntülər var, onlar da orada bitirlər. Doğru deyirsiniz. Durmaq. Bizim 510-0204 telefonumuz açıqdır. Alo. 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 Bəli. Salam. Əleykümə salam. Salamlayıram sizi də, həkimləri də. Mənim sualım böyrəklə bağlı olacaq. Buyuruz. 33 yaşım var, böyrəmin birində 4-13 milli mikrolit var. Bu düzdür, uzi görsədib, ancaq məni narahat eləmir. Doktor yanında olmuşam, o da urateya yazıb çay. Ancaq mən heç onun yanı düşdüyünə, töküldüyünə əmin deyiləm. Nəyə bilərəm sizcə? Məsələt verərdiniz, çox sağ olun qabaqdan. Bir də onu deyim ki, nəzər alasız mənim el arasında deyilən zəhərli zobum var. Yəni, məsləhətlər buna uyğun olsa daha yaxşı olar da. Oldu xan, aydın oldu. Zob da var. Sağ ol. Aydın oldu, təşəkkür edirəm. İndi ikinci sualı da qəbul edək. Alo. Alo. İkinci telefonu da qəbul edək. Alo. Təəssüflər olsun ki, telefonu almalıdır. Ev yox. Ev yox, kifayət. Buyurun, Ulus xan. Bəli, 4.3, yəni buna daş da demək olmaz. Yəni, kristaldır balaca, o asanlıqla düşə bilər. Biz də urateya yazdırlar, urateya yazdırlar. Qəbul etsin urateya çayın, biraz artıq miqdarda. Yəni, bir paket yox, iki paket. Ulus xan, birisində məsələdir. Urateya yazıb. Yəni, ola bilərmi ki, bitkidə adam bu sağalsın? Qəti sürət gələcək olar. Gərək xarici dərmanlar olmalıdır.
belə kristalik olaraq zəhərli filan nəzatı bir orqanı da sağalıb. Çox qəribə bizim psixologiyamız var. 4-5 bitki var, hamısı böyrəyə görə çox yaxşıdır, sidik olucu bitkilər var. Ondan 2 paket, biraz da suyun miqdarını çox eləsin. Bir stəkana hər dəfə 2 paket əlavə eləyir, qəbul edir, gündə 3 dəfə. Bir 20 gün bunu içsə, bununla bərabər də çoxlu qarpız yesin, bir də xiyar şirəsi, xiyar yesin, xiyarın suyunu içsin. Geçsin təkrar müayinəyə, daşı yox olacaqdır, balaca daş. Həmçinin də onunla bərabər elə qozun yarpaqlarını dəmləyib içsəz, həm zoba xeyri olacaq, həmçinin də böyrəyinizə xeyri olacaq. Füzuli müəllim, əlavəniz varsa buyuruz. Dedim, məndə zəhərli zob var. Bəli. Zəhərli zob üçün bizdə biz çox dərman bitkiləri var. Deməli, biz tərkib var, yalnız bizdə qoz ara kəsməsi yoxdur, onu da ala bilər. Məsələn, götürür andız, andız bitkisinin köklərini götürür, dəmirovotu bitkisi götürülür, bərabər miqdarda. Zəncir otu kökləri götürülür, at pıtrağı götürülür və bir də bu miqdarda qoz ara kəsməsi götürülür, dəmlənilir, gündə 3 dəfə yemək, dəmdirmə, bir xörək qaşığı bundan bir stəkan suda dəmlənilir, gündə 3 dəfə daxilə qəbul olunur. Bu yalnız diffuz zəhərli zobda kömək edir. Təşəkkür edirəm. Burada bir SMS bizim elə bugünkü mövzumuzla bağlı. Salam, mənə kömək edin. Nəfəsim ürəyimdən çıxmır. Sanki ilişib qalır. Nə eləmək olar ki? İçqırıq gəlir ardıcıl. Zobdan həkimlər analizlərdə çıxmadı. Zobdan yəqin müayinə olub, analizlərdə çıxmayıb. Ürəyimdə dəhşətli titrəmə var. Səbəbini bilmirəm. Bax, belə bir... Buyuruz. Deməli, bu simptom ən çox uyğun gəlir ürəkdə oksigen azlığı olanda bu hallar daha çox olur. Ürəkdə oksigen azlığında sanki adamda hava çatmır, deyil, nəfəsim çatmır, havam çatmır, istəyir dərindən nəfəs alsın, istəyir havada çox olsun. Yəni, bu ürəkdə oksigen azlığı pozulanda belə bir şeylər olur. Dərman bitkilərindən var, elə istifadə edə bilir ki, ürəyin zərbə qüvvəsini artırır və bunun nəticəsində ürəkdə oksigenə olan tələbat biraz azalır və bununla da demək olar bu problemlər keçir. Məsələn, istifadə edə bilər uzun müddətli olaraq melissa bitkisindən, ballı nanə, Azərbaycan ballı nanə bitkisindən. Ballı nanə bitkisindən uzun müddətli istifadə etsin. Yəni, ürək nevrozu varsa, yaxşı olar ki, ballı nanə ilə damotu bitkisinin qarışığından istifadə etsin. Məsələn, çoban yastığı bitkisində bura qarışdırmaq olar. Əgər bronxlarında da problem varsa, yoxsa, məsələn, bu iki bitkisinin uzun müddətli qarışığından istifadə edə bilər. Və yaxud da teakart çayımız var bizim. Dediyimiz simptomları teakart çayda aradan götürə bilir. Çox sağ olun. Və yaxud da ki, yemişandan istifadə edə bilər. Geniş gönlə boluna yemişan indi meyvəsi indi yaşıldı. Təxminən bir 10 gündən sonra qızaracaq, qaralacaq. Bizdə var. Yemişanın həm yarpaqlarını dəmləyib içmək olar, həm də meyvələrindən istifadə eləmək olar. Qəşəng nəticə alacaq. Özü uzun müddətdə istifadə edəndə həm qan azlığına da yaxşı təsir göstərir. Buyuruz. Bəli, Füzuli həkim çox qəşəng tərkibdir, elə mən də ballı nanəni deyəcəkdim, yaxşı kömək edir belə hallarda. Bir də əlavə eləyərdim elə o tərkibə, ya ballı nanə ilə bir yerdə, boyma dərən bitkisindən də istifadə etsin. Bəzən olur ki, yəni özünün də xəbəri olmur, nəsə bir problemi olur həzm sistemində, köp olur, o köp də onu sıxır, bu halları verir. Yəni, qəyirmə olur, hava çatmamazlığı olur. Ona görə boyma dərən, yəni mədə bağırsaqda spazmı, köpü götürür, yəni onda yüngürləşmə olacaqdır. Təşəkkür edirəm. Şərqiyyə xanım, demək, bizim SMS-lərimiz... Kosmetika ilə bağlı olduqca çoxdur. Əsasən də, məsələn, saçla bağlıdır ki, saç dökülməsi, bax, saç dökülməsi, sonra deyir ki, sibareya xəstəliyi, sonra salam, qızımın saçları çox seyrəkdir, mümkünsə maskalar deyin. Sonra, yəni, saç dökülməsi ilə bağlı çoxlu SMS-lər var. Bir də üzdə olan çillər və ləkələrə qarşı nə eləmək olar? Yaya ayıdır. Bilirik ki, özdə... Belə bir söz deyirlər çox o zamandır ki, çox anamal yay keçir. Əslində qalanda heç bir anamallıq yoxdur. Yəni, yay isti olmalıdır, qış da soğuq olmalıdır. Yayda sadəcə olaraq Azərbaycan elə bir regiondur ki, müxtəlif dövrlərdə, məsələn, tutaq ki, mənim yadıma gəlir 64-cü ilin qarı, 64-cü qarı 1 metr 20 santimetrə çıxmışdır. Yəni, qış qarlı olmalıdır, yay da isti olmalıdır. Sadəcə olaraq, İsti olanda nə eləmək lazımdır, soyuq olanda nə eləmək lazımdır, bunu yaxşıca bilmək lazımdır və bunun da
qarşısını ancaq özümüz ala bilərik. Buyurun. Fikrət müəllim, siz ləkələr və çillərdən dediniz. Bildiyimiz kimi qış fəslində günəş zəif olduğuna görə ləkə və çillər solğun olur. İlk günəş şüası mart ayında çıxdıqda ləkələrin rəngi tündləşir, pigment ləkələrinin rəngi tündləşir. Bildiyimiz kimi ləkələr də hamiləlik ləkələri olur, qaraciyər və öt kisəsinin pozğunluğu zamanı olur. Günəşdən düşən ləkə və çillər olur. Ləkə və çillərin qarşısını əvvəlcədən almaq üçün fevral ayından tərkibində vitamin C tərkibli olan qidalardan istifadə eləmək lazımdır. Eyni zamanda indi çil və ləkə aparmaq üçün, malicəsi üçün heç bir şey eləmək olmaz. Günəş şüası güclü olduğuna görə ləkə və çilləri malicəsini oktyabrın 15-dən sonra aparmaq lazımdır. Ancaq rəngini açmaqdan ötürü, ləkə və çilləri rəngini açmaqdan ötürü bir yumurtanın ağı, bir limonun şirəsi, 10 qram şəkər tozu və 100 qram distilə olunmuş su ilə pambıq tampon şəklində gündə 2 dəfə sildikdə ləkələrin rəngi açılır. Eyni zamanda kalina bitkisi daxilə qəbul eləməklə... Başın ağacı bitkisinin daxilə qəbulu dəmləməsini gündə 2 dəfə, bir səhər, bir axşam dəmləməsindən istifadə eləmək. Eyni zamanda kalina başın ağacı bitkisini yumurtanın ağı ilə qarışdırıb dəriyə çəkdirdə ləkələrin rəngi açılır. Başın ağacının meyvələridir, yoxsa çünki onun meyvələri çox gözəl, zəngin vitaminlə zəngin. Qubaq qosar zonasında çox bitir. Bəli, bəli. Ən çox şimal tərəfə getdikcə o həmin başın ağacı bitir. Burada bizim SMS-lərimiz də var. Salam Çağrə. Mən istəyirəm ki, SMS-ləri qısa-qısa tez cavablandıraq. Çünki heç olmasa müəyyən bir risk qismini cavablandıra bilək. Salam Çağrə ardıcıları. Xahiş edirəm ki, 10-12 yaşlı uşaqlar üçün demək, müalicə yolu, demək, bitki ilə müalicə yolu qurdun tökülməsi haqqında məlumat verin, sağ olun. Və burada qurdla bağlı bir neçə demək, SMS var ki, qurd və yenə də qurd. Ulduz xanım, sizdən başlayaq, buyuruz. Bəli. Yəni, uşaqlara, indi biz orada bilmirik hansı növ qurddur, nədir, haradadır. Yəni, ona görə ilə ümumi bir cavab verərəm. Çox qəşəng kömək edir belə bir reseptdən istifadə etsinlər. Demək, götürmək lazımdır 100 qram kök şirəsi, 100 qram çuğundurun şirəsi götürülür, 100 qram bal, 100 qram kanyak. Bunlar hamısı qarışdırılır, qoyulur soyuducuya. Gündə 3 dəfə 50 qram daxilə qəbul edilir. Xüsusən ləmləların müalicəsində çox qəşək kömək edir. Yəni, bundan istifadə etsin. Bir də acı bitkilərin dəmləmələrindən istifadə etsin. Təşəkkür edirəm. Sülməlim, əlavəniz varsa buyurun. Yəni, burada qarşı... Əlavə olaraq bitkilərin çoxusu bizim tiazol çayımıza var. Tiazol çayından istifadə edə bilərlər. Yəni, tiazol çayından da istifadə edin. Burada qan azlığı ilə bağlı sual verilir, bir neçə yerdə sual verilir. Mən onu deyim ki, bizim verilişimizdə bu 4 il ərzində, biraz da 4 ildən artıq, çox qan azlığı ilə bağlı məsləhətlər vermişik. Hal-hazırda yay ayının üzü payıza gelir. Demək olar ki, qanla bağlı olan bitkilərin hamısı artıq yetişməkdədir. Bir çoxu da artıq özünü təhvil verir. Məsələn, albalı, qırmızı meyvələrin əksəriyyətindən istifadə eləmək lazımdır qan azlığında. Qırmızı tərəvəzlərdən istifadə çoxundur, çox gözəl təsir göstərir. Birazdan şirin nar yetişəcək, bu da yaxşı təsir göstərəcək. Qan azlığında baldan istifadə edin. Sonra cavan quzu ətindən istifadə edin. Yəni, qan azlığında bu yaxşıdır. Və bir də belə bir metod var. Demək, qarabaşaq, qreçka. Bunu yuyub qurudursunuz, üyüdürsünüz, gündə 2-3 qaşıq suyla adicə qəbul edirsiniz. Yəni, dəxli yoxdur, yeməkdən əvvəl, yeməkdən sonra. Yaxşı təsir göstərir. Qırmızı soğandan mürəbbə pişirirsiniz. Yarım kilogram qırmızı soğanın üstündə yarım kilogram şəkər tozu tökürsünüz. Və axtun döşabı da əlavə oluna bilər bura. Bunu bir balaca vam otda qızarana qədər pişirirsiniz, gündə 3-4 qaşıq daxilə qəbul olunur. Qırmızı tutum mürəbbəsi özü də qanı artırır. Yəni, qanı artıran şeylər vardır, amma qanın azalması səbəbləri çoxdur. Mən istəyirəm, həkimlər bunun səbəbindən bir kişəlmə desinlər. Buyurun, sizin növün. Şəhəm, ben bir sizin sözünə əlavə olaraq, deməli, bəli, bizim verilişimizə çox adamlar baxır və bu qanı artırmaq üçün düzdür, bir A vitaminozlar üçün çoxlu sualları var. Biz bunu, Yusif müəllim var, Yusif Kərimov var, bizim kitabı da var, biz burada təqdimat elədik. Biz xahiş elədik, ondan çox gözəl bir tərkib hazırladı və bu şəfa vitamini adında belə bir tərkib də hazırladı. Biz onun bu yaxınlarda inşallah istehsalına başlayacaq.
O dediğimiz problemlerin demek olar ki, hamısı ondan həll olacaq inşallah. Yani Azerbaycan'da biten zengin mineral mənşəli, vitamin mineral mənşəli bitkilərin toplusundan ibarətdir bu qarşı vitamin. İnşallah bu yaxınlarda istehsal edəcək. Çox yaxşı. Bu anons oldu. Yəni bu yaxınlarda artıq qan azlığı ilə və vitamin çatışmazlığı ilə bağlı olan problemləri həll eləmək üçün Herbaflora şirkəti daha yeni bir məhsul istehsal edəcək ki, artıq yəni 181 olacaq. 180 məhsul artıq var. 181-ci məhsul da istehsal olunacaq. Odur ki, səbirsizliklə gözləyək, çünki Herbaflora şirkətinin məhsulları həqiqətən də dünya miqyasında qəbul olunmuş məhsullarla müqayisə olanda çox əksinə, çox həm reyting baxımından, həm müalicəvi baxımından çox yüksəkdir. İkinci də həmişə dəfələrlə deyirik, babalarımız, ulularımız həmişə deyirlər ki, harda yaşayırsansa o yerin meyvəsindən ye, o yerin çörəyindən dad, o yerin bitkiləri ilə müalicə olunur. Yəni, bu ulularımızdan qalmış bir misaldır. O yerin bitkiləri ilə müalicə olunur. Azərbaycanın isə bitki örtüyü çox zəngindir və kifayət qədər demək, müalicəvi əhəmiyyətli bitkilər var. Yəni, əslində qalanda bütün bitkilər müalicəvi əhəmiyyətlidir. Sadəcə olaraq biz çoxsunu bilmirik. Çünki Allah təbarik təala gözəl bir söz deyir, deyir ki, göyü sizin üçün tavan olaraq yaratdım, yeri sizin üçün döşədim. Yəni, bitki örtüyü ilə yeri döşəyərək bizə əslində qalanda bütün bitkiləri bizim üçün yaratdı. Və bu bitkilərin də müalicəvi əhəmiyyəti böyük olduğundan, biz sadəcə olaraq sayı çox olduğundan, çeşidi çox olduğundan hamısını çatdırıb dərk eləyə bilmirik. Çünki beynimizin ən azı 70% hələ işləməmiş olaraq qalır. Yəni, 30%-dən istifadə elədiyimizdən qalanı demək olar ki, əldə eləyə bilmirik. Burada bizim SMS-lərimiz çoxdur. 52 yaşım var, qanımda allergiya var. Bütün iyilərə qarşı allergiyam var və bədənimdə köpücüklər yaranır. Xahiş edirəm, məsləhət verəsiz. Buna nə məsləhət? Məsləhətimiz odur ki, birinci müayinə olunmalıdır. Mütləq həzm sistemi yoxlanmalıdır. Qaraciyəri, ödü, bağırsaqları, mədaltı vəzi yoxlanmalıdır və bağırsaqlarda olan qurtlar, parazitlər. Yəni, orada hər hansı birində nəsə olsa, onlar mütləq təmizlənməlidir. Yəni, onlarla bağlı ola bilər. Yəni, onlardan tam arxayın oldu ki, sağlamdır, işinə yoxdur. Onda qanda allergenləri yoxlanmaq lazım, nəyə qarşı allergiyası var. Yəni, siz test edirlər. Bizim 5 nömrəli də səhv eləmirəmsə, 5 nömrəli balinçada test edirlər. Testdə bilinir ki, hansı allergendir. Ondan sonra ondan istifadə eləmirsiniz və yaxud da deyirlər, bundan bu qədər istifadə elə, bundan bu qədər istifadə elə. Yəni, mən bir də bayaq bir telefon zəngi olmuşdu, bizim yadımızdan çıxdığına cavab vermək. Dedi, dodağımın, ağzımın qıraqlarında kəsik uçuqlar var, ona qarşı məsələn malcı istəyirdi. Yəni, o ən çox A vitaminozlarda, vitamin çatışmazlığında, immunitet aşağı düşəndə, bir də əgər uçuqlar varsa, yəni ona da gerpes deyirlər, yəni bu da immunitet zəifliyində əmələ gəlir. Yəni, onu aradan qaldırmaq lazımdır. Xüsusən, istifadə etsin tərkibində vitamin C rutin çox olan bitkilərdən, vasitələrdən istifadə etsin. Bunlara limonu göstərmək olar. Limon, bal, it burnu. Belə məsləhət görədim, elə it burnunu qaynadır, bal tökür onun içərisində, elə qəbul etsin bir müddət. Bir də safora bitkisinin ya dəmləməsi və yaxud cövhərindən istifadə etsin. Bir 20 gün müddətində keçəcəkdir. Təşəkkür edirəm. Buyurun. Bir də əgər gerpes daşıyıcısısa, virus varsa qanında, yaxşı olar ki, sarımsaqdan, yeməkdə onda sarımsaqdan daha çox istifadə eləsin. Eyni zamanda xaricədə bir yumurtanın ağı və bir pensilin demək olar ki, cüzi 1 mg, 0,1-yə 0,2 pensilini töküb qarışdırsın, həmin nahiyə çəksin. Təşəkkür edirəm. Ümumiyyətlə, belə herpeslə bağlı olan xəstələrdə Z də yaxşı təsir gözləyir. Mən bunu dəfələrlə deyirəm, çünki Z ilə alınan nəticə hər şeydən üstün alınır. Yəni, ağızı Z ilə yaxalamaq, həmən yerə Z vurmaq çox yaxşı nəticə göstərir. Amma bir də immunitet çayının adını çəkmək istəyirəm. İmmun sistemi aşağı olanlarsa Herbaflora şirkətinin immunitet çayından istifadə edə bilərlər. Belə ki, əslində qalanda herpes bu yəni bədəndən çıxıb getmir. Elə viruslar var ki, bədənimizdə onlar yatmış vəziyyətdə dayanırlar. Sadəcə olaraq bədəndə immun sistemi aşağı düşən kimi onlar fəaliyyətlərini artırırlar və bizə hücum edirlər. Bu hücumun qarşısını almaq üçün isə biz immun sistemimizi daim yüksək səviyyədə saxlamalıyıq. Birinci növbədə nə lazımdır? Vannalar. Yay gəlib hal-hazırda soyuq isti vannalar, kontrastlı vannalardan qəbul eləmək, su içməyi kifayət qədər
su içmək, yəni gün ərzində ən azı heç olmasa 2 litrdən 2 litr yarıma qədər su içmək və yeməkdə çörəyi, qara çörəkdən istifadə eləmək və meyvə tərəvə salatlarını artırmaq, xolesterin mənşəli şeyləri isə azaltmaq. Bu yayın ən böyük demək, rasionlarından biridir və yaşayış tərzindən biridir ki, bundan istifadə eləmək lazımdır. Bizim isə vaxtımız demək olar ki, sona çatdı əziz tamaşaçılar. Xatırladıram ki, gələn dəfə mövzumuz artıq